Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Binəqədi yolun üstündə, Pasolkaya yaxın ərazidə, Kirov Pasolkasına yaxın ərazidə, Qatar avtosalonunun arxasında marşrutdan, yoldan 50-60 metr məsafədə. 4 sotun içində 3 geniş otaqlı torpaq qiymətinə, hörmətli izləyicilər, bir həyət evimiz satışa çıxır. Bir elə bir böyük bir o bir geniş bir evdir. Otaqları çox genişdir. Sadəcə təmirsizdir. Nəzərinizə çatdırım. Evin bələdiyyə sənədləri var, arxivli sənəddir. Evin bağı bağçası var. Gördüyünüz kimi bax bu tərəfləri yaşıllıqdır. Ev təmirsizdir. Kimsə bunu alıb özü təmir edib, yəni üstünə gətirə bilər. Bax burada həyətində ayrıca əldamısı var. Nəsə satmışıq. İstəyirsiniz bunu da sökün ya təmir eləyin. Alan adam burada təmir işləri görməlidir. Kimisi isə özü öz təmirlə. Bax burada bir həyət hamamıdır. Burada sanitar qovşağıdır. Bunlar təmirsizdir. Evin özü də təmirsizdir. Yəni bunu nəzərinizə çatdırım hörmətli izləyicilər. Evin, yəni üstünlüyünü sizə deyim. Evin düzdür, kürsüsü yoxdur. Bu ev iki mərtəbə üçün nəzərdə tutulmuş bir ev olub. Üstü beton monolitdir. Yəni kimsə alıb bunun üstündə iki mərtəbədə qaldıra bilər, burada rahat işini də görə bilər. Evin hər tərəfi açıqdır. Torpaq qiymətinə ev satılır. Yəni torpağı burada hal-hazırda bugünkü vəziyyətdə 25-30 min civarındadır. Yəni bu ərazi kimdən soruşursunuz görəcəksiniz. Yola yaxın. Bax yan tərəfləri, arxası hamısı açıqdır. Arxasında da 800 dənə daşı var. Arxa tərəfindən bax 2 metr. Bütün evlərdən hamısından arxa tərəfdə məsafəsi var. Gördüyünüz kimi. Hörmətli izləyicilər, bax yenə qeyd edirəm. Bu ev iki mərtəbə üçün nəzərdə tutulmuş bir ev olub. Üstündə beton monolitin vurub. Kim istəsə gəlib bunu alıb özü ev elə bir özü üstündə elə bir padarkadır. Torpağın qiymətinə verilir. Sonda qiyməti deyəcəm. Girən kimi buradan böyük bir dəhlizə rastlaşırıq. Dəhlizin eni 3 metr. Ev para kəsmələri də qoşadı. Girən kimi sağ tərəfdə burada bir dənə sanuzeli. Buranın təmiridir, sanuzeli bir dənə təmiridir. Qalan evin özünə hamısına xərc lazımdır. Dəhlizin eni girişində bir özü bir genişlik. Sağ tərəfdə burada mətbəx. Ev təmirsizdir ha, yəni təmirə bax. Bura ancaq alıb burada özü öz əlindən çıxar. Böyük evdir. Bunu 4-ə də çəkmək mümkün olar. Burada bir 5-in 5-ə 25 kvadratlıq. Arxası da yenə 2 metr evlərdən məsafəsi var. Ev noldan yığılmalıdır da. Yəni bunu nəzərinizə çatdırım hörmətli izləyicilər. Burada bir dənə 7-nin 5-ə 35 kvadrat. Otaqların genişliyinə söz ola bilməz. Yəni hər şey, yəni standart otaqların genişliyi əla, super. Burada da bir dənə otaq var. Bu da hardasa 4-ün 4-ü, 16 kvadrat. Ən balaca otaq budur burada. Mətbəx də orada gördüyünüz kimi. Hörmətli izləyicilər, bax nəzərinizə çatdırıram, yenə qeyd eləyirəm. Qatar avtosalonunun arxasında, 4 sotun içində torpağı gəlib burada soruşun, 25-30 min civarındadır. Yola yaxın torpaqlar. Bələdiyyə sənədi var, arxiv var. Ev sahibinin birbaşa öz adına deyil, özü tikib, üstü beton monolitdir. Bunu da nəzərinizə çatdırın. Qiymət 107 min start qiymətdir. Real alıcı olsa endirim olacaq. Çox qiymətdir. Yəni mən bunu sizin nəzərinizə çatdırım. Biləsiniz ki, hörmətli izləyicilər, bugünkü vəziyyətdə bu torpağı, bu alıb, bu evi başa gətirmək mümkündür 107 minə. Elə pulun qiymətidir. Kommunalların xərcini, zadın hamısını üstə gəlsə bu qiymətə başa gətirmək mümkündür. Real alıcı olsa yenə də endirim olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Son söz hörmətli izləyicilər, ev sahibi deyəcək. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alanı da xeyir versin, Allah satana da. Amin.